Keçirilən tədbir zamanı rayon sakini idarə etdiyi avtomobil ilə birgə istintaqa təqdim olunub. Nəqliyyat vasitəsinin yük yerinə baxış keçirən zaman orada mənşəyi müəyyən edilməyən 2 tona yaxın at əti aşkar edilib. Araşdırma zamanı at ətinin Cülyan kənd sakini Samir İseyevə məxsus olduğu da müəyyən olunub. Araşdırma zamanı aşkar edilmiş at ətinin Cülyan kənd sakini Samir İsayevə məxsus olduğu və Xəyaz Əliyevin istifadəsində olan avtomobillə Bakı şəhərinə göndərmək istədiyi müəyyən edilib. Samir İsayev də şöbəyə gətirilərək izahatı alınıb. Aşkar edilmiş at əti isə müvafiq nümunələr götürülməsi üçün Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşlarına təhvil verdi. Faktla bağlı rayon polis şöbəsinin təhqiqat bölməsində araşdırmalar davam etdirilir. Rafiq Həsənov, Elçin Məlikov, Elgiz Abdurrahmanov, Dünya TV.